Gürcüstan parlamenti prezident Salome Zurabişvili'nin impeachmenti məsələsini cari ilin noyabrın sonu və ya dekabrın əvvəlində səs verməyə çıxarmağı planlaşdırır. Bu barədə ölkənin baş naziri İrakli Kapoxitsi Gürcüstan İctimai Televiziyasına müsahibəsində deyib. Onun sözlərinə görə hər şey yeni parlamentin ilk iclasının tarixindən asılıdır. Parlamentdə 100-dən çox yer əldə etdikdən sonra dekabrın əvvəlində və ya noyabrın sonunda ilk iclasın nə vaxt təyin edilməsindən asılı olaraq onun impeachmenti baş tutacaq. Qeyd edək ki, Gürcü Arzusu Demokratik Gürcüstan Partiyası Salome Zurabişviliyə qarşı impeachment məsələsinə ilk dəfə 2023-cü il sentyabrın 1-də başlayıb. Səbəb, prezidentin hökumətin razılığı olmadan Gürcüstanın Avropa kursunu dəstəkləmək üçün Avropa turnesi həyata keçirməsi olub. 2023-cü ilin oktyabrın 6-sında Konstitusiya Məhkəməsi prezidentin konstitusiyanı pozduğunu təsdiqləyib. Bunun ardınca proses parlamentə keçib. Hakim partiyaya impeachmenti həyata keçirmək üçün 100 səs lazım idi, lakin impeachment uğursuz olub.